Azərbaycanda bütün güc strukturlarının süründürməçiliyindən bezən bir qrup vətəndaş Gürcüstan Respublikasında yerləşən Heydər Əliyevin heykəlinin qarşısında giley güzar etdilər. Bəlkə də ümid etdilər ki, heç olmasa heykəl onlara kömək etdi. Elə təzəcə şikayət etməyə başlamışdılar ki, Azərbaycan səfirliyinin nümayəndələri özlərini çatdırdılar. Dedilər ki, şikayətinizi elə bizə də deyə bilərsiniz. Fərdi şəkildə problemlərini deyən vətəndaşlar səfirlikdən çıxdıqdan həmən sonra BMT-nin Gürcüstan bürosuna üz tutdular. Ulu öndərimiz, biz burada Gürcüstanda olanda eşitdik ki, hər şey qiyməti qalxır. Ancaq hər şey qiyməti qalxsa da, məmurların qeyrəti qalxmaq bilir. Görəsən, bu məmurlarınızın qeyrəti nə vaxt ayağa qalxacaq? Siz də həmişə istəyərdiniz ki, xalqınız, bütün məmurlar xalqa xidmət etsin. Ancaq məmurlar xalqa yox, ciblərinə xidmət edir, cinayətkarlara xidmət edir. Biz hamı zərər çəkənləri, qanaq bizim zərərlərimiz ödəmir. Biz bugünkü gün gəlmişik burada Birləşmiş Millətlər Təşkilatına öz müraciətimizi verməyə. Biz üzümüzü tuturuq buradan prezidentimizə. Bəlkə prezidentimiz kanallarda veriləndə baxa ki, biz bu məmurların əlinə verdik, gör, gəlib Birləşmiş Millətlər Təşkilatına çıxmışıq. Bizim dərdimizi bəlkə oradan öyrənsin. Siz də həmişə istəyərdiniz ki, xalqınız, bütün məmurlar xalqa xidmət etsin. Ancaq məmurlar xalqa yox, ciblərinə xidmət edir, cinayətkarlərə xidmət edir. Biz hamı zərər çəkənləri, qanaq bizim zərərlərimiz ödəmir. Biz bugünkü gün gəlmişik burada Birləşmiş Millətlər Təşkilatına öz müraciətimizi verməyə. Biz özümüzü tuturuq buradan prezidentimizə. Bəlkə prezidentimiz kanallarda veriləndə baxa ki, biz bu məmurların əlinə verdik, gör, gəlib Birləşmiş Millətlər Təşkilatına çıxmışıq. Bizim dərdimizi bəlkə oradan öyrənsin. Gəlmişdik, Azərbaycan Respublikasının səfirliyinə müraciət elədik. Azərbaycan Respublikasının səfirliyinə bizə ilk dəfə olaraq bizə bildirdilər ki, Yılmaz, adı nədir? Sizin ərizələrinizi cənab prezidentə çatdıracaq, dərdlərinizi, problemlərinizi əlbəttə ona çatdıracaq. Amma çox təəssüflər olsun ki, onlar konsul və səfirin birinci müavini bizi aldatdı. Əksinə, biz təkrar olaraq yenidən gəldik ki, və bizi niyə aldardırsınız? Biz insan kimi hüquqlarımızı sizdən tələb etməyə gəlmişdik. Biz bilirik ki, sizin səlahiyyətiniz var cənab prezidentə birbaşa çıxmağa da, əlaqəyə çıxmağa. Amma çox təəssüflər olsun ki, bizi heç bir kəs qəbul eləmədi. 3 gün, 3 gecə burada gördüyünüz o mərməri üstündə, o yaşı rəngdə otelin yanında mərməri üstündə yatdıq. O 3 gecə. Amma yenə də bizə məhəl qoyulmadı. Əksinə bizi alçatdılar. Heç nə, bir insan yerinə qoymadı. Bir azərbaycanlı kimi insan yerinə qoymadı. Əksinə bəzi əməkdaşlar bizə fikir bildirdilər ki, təklif gördülər ki, gedin Azərbaycanda olan xarici səfirliklərə sığının və dərdlərinizi ona bildirin. Biz bu barədə Elmar Məmmədyarova dəfələrlə məktub yazdıq, hətta elektronlu belə, amma çox təəssüflər olsun ki, Elmar müəllimlə nə şifahi şəkildə, nə də ki, bir yazılı şəkildə bizə cavab gəlmədi. Müəllim Mürsəl qızı zərər çəkmiş, qismində tanımışam, tanımama baxmayaraq. Getmədim yer qalmayım, məhkəmə də gedir, məhkəmə də belə bizim zərər çəkdiyinə baxmayaraq zərərlərim ödənilmişsə heç bir iş aparılmır, cinayətkar bizim zərərlərimizi ödəmir. Mənim də onun ucbatına evim VTB Bankda batır. VTB Bankda nə heç bir kompüntə getmir, nə faizi azaltmır, nə də ki, məndə 47 min dollarla evimi kirov götürdüyü halda bugünkü gündə 37 min manatla mənim evimi hər hazı çıxarmaq istəyir. O mənim yeganə evimdir. Burada mənim heç bir günahım yoxdur. Çünki mən oradan götürdüyüm pulları qızıla qoymuşam, fiziki şəxsin fəaliyyət göstərdim. Bugünkü gün mən bayırda qalmaq təhlükəsi altındayam. Çox xahiş edirəm. Ona görə də mən Azərbaycan Respublikasında müraciət elədiyim yer qalmayıb. Mən məcburam bugünkü gün burada Gürcüstana üz tutmuşam. Gürcüstan Respublikasında həm səfirliyə müraciət eləmək istəyirəm, həm də Birləşmiş Millətlər Təşkilatına müraciət eləmək istəyirəm ki, bəlkə mənim səsim prezidentimizə çatdırsın. Cənab prezident, biz bilirik ki, ailə dövlətin kiçik bir hissəsidir. Biz problemlərimizi adətən həll eləyəndə ailədə hamımız yığışıb həll edirik. Dövlət içində də elə bir ideyaya sığınır. Biz bütün problemlərimizi Baş Prokurorluğa, Daxil İşlər Nazirliyinə, Ədliyyəyə, hər yerə illərlə gedirik, amma problemlərimiz həll olunmur. Də
Deməli, iyul ayında gəldik, nümayəndə kimi gəldik. Əslində biz 20 nəfərik, hal-hazırda bizə 100 nəfər də qoşulub. Onların adından təzədən nümayəndə kimi Azərbaycan səfirliyinə gəlmişik. Azərbaycan səfirliyinə ona görə gəlmişik ki, bu ailəmizin bir nümayəndəsidir. O, bizim səsimizi sizə çatdıra bilər. İyul ayında bizə dedilər ki, biz birbaşa cənab prezidentlə əlaqaya girərik, sizin səsinizi prezidentə çatdırarıq, eləmədilər. Biz Azərbaycana qayıtdıqdan sonra Xarici İşlər Nazirliyinə müraciət etdik. Xarici İşlər Nazirliyində birbaşa əlaqə saxladılar Gürcüstanda Azərbaycan səfirliyinə. Onlar bizə oradan məsləhət verdilər ki, siz gedin Azərbaycanda xarici səfirliklərə sığının. Biz prezidentə səsinizi çatdıra bilmirik. Çünki buna görə qorxuruq.